necə sanki? Yaxşı şeyə gətirmiş, ya biz bir pensiyası üçün xamisə olacaq, onu gətirmiş. Sen ne için yapıyorsun? Size lazım. Halledelim. Çok şahane. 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 Sen miydin? Asıl Arzu. Arzu. Esas kim öğrendi? Esas öğrendi. Bu kanunları köpeklə yoxlamalı. Bəli, bəli, bəli. Bu şəraitdə belə biz köməkliyi eləmək üçün belə şəraitdə. Orda millət çoxdur. Biz yaxşılıq eləmək istəyirik ki, uşaqdır, qalmır. Ona görə belə uşaqdır, yəni əslində biz qəbul eləməyə bilərdik. Orda növbəti kimi çatacaq. Bir gec başladılar da, üçdə hamı yığmaq lazım.